Mən Toğrul İslam, 3-cü yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Hazırda Paşayar Sığorta şirkətində baş mühasib, mühasibatlı şöbəsi müdiri vəzifəsində çalışıram. Karyera inkişafında münasibətlərin rolu dedikdə hansı münasibətlərdən söhbət gedir? İnsanların şəxsi fikirlərini qarşı tərəfə tam müstəqil şəkildə ötürməsi, təcrübələrimizi paylaşaraq da, yeni insanlar tanıyaraq da inkişaf edə bilərik. İş münasibətində bir idman komandası kimi olmalısınız. Basketbol, futbol. İdman psixologiyasına girmək məncə daha düzgündür. Obyektiv olmaq üçün əslində məncə ailə prinsipindən çıxmaq lazımdır. Yəni məncə məqsədlər də insanları birləşdirən. Mütləq rəqabət olmalıdır. Hər biriniz sadəcə bu gün dünənkindən daha yaxşı olmağa çalışın. 2x2 18 may saat 17:00-də.